Selamlar dostlar, necəsiz? Yəqin yaxşı olarsınız. Uşaqlar, bu gün də sizlərlə birlikdə kar simulatoru dalbadal o qədər kar simulator videosu atmışam. O qədər kar simulator videosu atmışam. Yenə də kar simulator atıram. Çünki uşaqlar, da burada yeni maşınlar gəlibdi. Yeni nə bilim görevlər falan, görevlər deməyək. Yəni yeni buradan alınacaq ödüllər falan gəlib. Uşaqlar, bu gün də oyuna girdiyim 8-ci gündür və canlımızda uşaqlar 3 milyon pul yığmışdım, 3 milyon. Onun hamısını xərclədim və təzədən yenə 3 milyon 300 min pul yığdım. Bunu uşaqlar 5-6 milyon eləyəcəm və yenə canlı atacağam. Canlıya gəlməyi yaddan çıxartmarsınız. Yəqin 200 taslaqsan. Yəni bir 6 dənə, 7 dənə istədiyiniz maşını alacağam. Siz sadəcə canlıları deyirsiniz ki, bu maşını al, mən də həmin o maşını alıram. Haşalar, bizim 7-ci günümüzdə bu Boomer'in maşınını vermiş, yəni BMW-ni vermişlər. Allah hara getdi? Hə, onu verdilər və mən də uşaqlar qəşəng formada yığdım bu maşını. Qabağına 2 dənə bu polis miqalkasına qoydum, arkasına da bir də qoydum. Yəni qəşəng bu formada bir maşın yığdım. T5 motor eləmişəm. O qədər sürətlidir ki, maşın çox sürətlidir. Və uşaqlar bu gün də bizə ev verildi. Yəni oyun tərəfindən ev verildi. Bu gün evə qəşəng maşınlar yığacağıq. Yəni yeni maşın alacağam. Uşaqlar, canlıda bir nəfər məndən istəmişdi ki, şey alarsan nədir? BMW nədir? 07 alarsan 07-nin qəşəng 07 deyirəm, Niva alarsan. O Nivanı yığarsan, bu gün də Niva alacağıq və Niva yığacağıq. Aparacağıq, yeni evimizə də qoyacağıq. Ha. Bir də mən bu maşının səsinə falan sizdən baxmaq istəyirəm. Düz özüm baxmışam. Amma sürət testi eləməmişəm. Bilmirəm maksimum neçə ilə gedir. Baxaq bir dənə. Maşın həddindən artıq sürətlidir. Miqalkalarını da yandıraq. Qabağında belə görünür, arxasında yəni polis falan ilişə bilmir. Bir dənə gedək bu test yerinə, City 2 tərəfə gedək. T5 motor eləmişəm. Görək bu nə tər gedəcək. Bir dənə baxaq. Demirəm, içi falan belədir. İçi falan çox qəşəngdir. Biraz Mercedes çox oxşuyur, amma qəşəngdir içi. Qəşəngdir. Mən çox xoşuma gəldi. Yeni evində içini falan göstərəcəm. Neçə tane maşın tutduğunuzda da hamısını ona baxacağıq. Amma bir dənə mən bunu sürüş testini eləmək istəyirəm. Qəşəng buradan mı keçdi? İlk dəfə ki, yəni bu qədər pul yığmışam da maksimum mənim olmuşdu 3 milyonum. Yəni canlıdan əvvəl mənim ən çox olmuşdu, bir dəqiqə hesablayanda 1 milyon 500 min zat pul yığmışdım da ən çoxu. İndi yığacam 4 milyon zat da. Bəlkə 10 milyon zat da eləyə bilərəm, bilmirəm. Nə oldu? Nə qədər bidon çıxdı? Nə qədər benzin bidon var ha burada? Nəysə. Hə. Gəldik bura. Ala orada da bir də var. Nə qədər ha benzin bidon var? Dayan. Dalbadal benzin bidon çıxır. Nə oldu? Dayan oyna. Qobuna götürsən benzin də qalsın. Yalına 20 min zat pul verməyək. Var da benzin bidonlar, hə. Şöm, qaydaq bir dənə bura. Maşın sürət testinə baxacağam. Sonra da gedəcəyim Nivalaq. Ondan əvvəldə bir dənə mən evi göstərim sizə. Başladım sürməyə. Görəm maksimum neçə ilə gedir maşın. Çox qəşəngdir. Arxadan da, qabaqdan çox qəşəng görünür maşın. Bu mənim maşında deyəsən, yəni bu məşinasına baxanlar bilər. O maşın, al. Ay, nə oldu alamla? Oy zibil. O düşməsi. Ola, bu neydi Allah. Söz o düşür, yaz qal, neysə. Bir dəqiqə, burada trassa uzun yolda baxarıq, eyb olmaz. Bu evi də pullandı, hə bu ev, hə, eysən. Bu ev pullandı. Bura dəymir, dolaşmırıq. Yeni evə gəlib, heç girməmişəm. Yeni evə heç yanından keçməmişəm. Gəl bura baxarıq, sürətli sürdüm, baxaq. Aha, 200 gördük. T5 motorda artıq bu qədər sürətli olacaq. Aha, 300. Aha. Allah, nə oldu ya? 2 dəqiqə mesaj. Ara girdi ya, dayan görüm. Yaş bu birisi başdan. Bu birisi başdan təzədən başlayaq. Nəysə. Dəqiqə, cabra. Dön, tezən, girmədən. Buradan bir də sürət testinə baxaq. Görənmədi ki, mesaj gəldi. Ən son 350 falan getmişdi, dəqiqə. Aha. 290. Ayda, bu nə olur ya buna? Ayda, şöyle 350 gedir. Yəni 350 üstü gedir. Bu maşının maksimum sürətini bilənlər varsa yoruma yazsın. Çünki şeyler gedənmir də bu maşın çox sürətli gedən uçur. Həqiqətən zarafat uçur ha. Çox sürətli gedən uçur maşın. Nə oldu? Abi benzin qutardı. Yaxşı bir də onlar götürmüş ya. Nəysə. Yəni çox maşın gedən uçur. Baba uçsa baba uçdu. Baba. Ay dadam var. Ay düşmə aradan. Allah nə oldu? Nəysə. Şöyle biz bir evə gedək. Evin içinə baxaq, çölünə baxaq. Görək garaj falan nətərdir. Ora bu gün uşaqlar.
5 dənə maşın almaq fikirləşirəm, ya da özümdən 5 dənə maşınlar qoyacağam. Amma gəlin onu canlı deyil yəni. Qəşəng bir də boş vaxtda məsələn ya bazar günü yəqin boş vaxtım olacaq. Bazar günü falan, bazar günü heç olmayacaq. Məsələn, canlı açanda mən sizə deyərəm. Baxın görüm, yo. Boş vaxtım bu həftə olmur. Bilmirəm, ola bilər bu gün 4-cü gün üçün. Bəlkə sabah aça bilərəm, yəni bilmirəm. Siz sadəcə kanala tez-tez baxın. Görün mən nə vaxt paylaşmışam ki, yəni canlı falan olacaq. Ona bir daha baxarsınız siz. Gəldik bu evə. Evin girişi hardan ola deyəm. Evin girişi hardandır? Sənin evin girişi yoxdur. Bu evin qapısı olmalıdır. Evin qapısı hardadır? Hə, burada. Hə, gördüm deyən. Yeşil görmürəm bayaqdan deyən. Budur. Hə, bura. Ay bayaqdan evin yerini tapamıram. Evin qapısını tapamıram. Hamısına bir də bunu biraz böyük eləyərdilər. Şaş. Aha. 3 dənə boş alanlıq yeri var. Həmişəlik bu merimizin maşını burada qalacaq. Çox qəşəngdir amma bu ev yeri qəşəngdir. Üstəsi falan çıxmadı yeri var. Bu merim maşın qaldı burada. Bura bir dənə gətirəcəm nədir ki, bəlkə Mercedes gətirə bilərəm. Bir də təzə maşın alarıq qəşəng. Mən xoşlanan maşınlardan qoyarıq. Qapını açsaq, aha, bir dəqiqə. Buranın qapısını arada açsaq buranın. Qapısı yoxmuş deyən. Aha, bura bu formadadır. Buradan çölə bax. Burada divan var qəşəng. Bir tərəfdə də aha, belə bu formada. Sonra buradan çölə çıxılır. İkinci mərtəbəyə çıxaq görün nə var. All roads come to Roma. Bu dovşanı tanıyan oldu. Bütün yollar Roma'ya çıxan deyən dovşan vardı. Həmin odur ya. Ya bura, bura deyən. Burada yatmağa yeri yoxdur qaqa. Bu nə evidir? 2 dənə divan qoyublar elə. Yatmağa yeri yoxdur bu evin. Burada besetka qoyublar. Yaxşıdır. Yo, qəşəng evdir. Yo, zarfaska həqiqətən qəşəng evdir. Xoşuma gəldi mənim. Bir dənə yatmağa yeri yoxdur. Yəqin divanda başımızı atıb yatarıq da. Nasıl boyunda yatmaq olmur, nəysə. Biz də şeylər düşərlər, bir dənə niv alaq. O qaqaşın xətrini dəymək istəmirəm, yəni deyibsə eləməliyik də. Sözümü üstə durum ki, videoda niv alacam, qəşəng yığacam. Bir periodok falan verərik, T5 motoru eləyərik nivanı. Məncə nivanın motoru o qədər də çox baha çıxmaz. Qəşənglə yığarıq eləyək, qara rəng falan. Qəşəng də arxaya nə maqnitofon zat qoyarıq. Düzəldərik maşını. Özümdən olsa pul yığıram tez-tez. Nəysə, canlılarda, yəni deyirəm, 5 milyon pul xərcləyəcəyik. 10 dənə zat maşın almağa çalışacağam. Biri 500 mindən, məncə 10 dənə maşın niyə düşmür? Lap 10 dənə deməyək, bir 6 dənə, 4 dənə də 6 dənə maşın zat almaq olacaq da. Yəni 3 milyona 5 dənə almışıqsa, hələ bir 100 dənə taslak var. Yəni 5 milyonsan 200 taslak olacaq. Yəni rahat bir 6 dənə 7 dənə maşın alacağıq. Yəni canlılara baxın, ehtiyatlı olun. Bəlkə sabahda zaten paylaşdım. Yəni baxın görün nə vaxt paylaşacağım canlıda, onda baxarsan. Buradan bir dənə aradan keçirik. O qədər əzbərləmişəm. Yəni bura mən düşsəm, mən kars motorunun özünə düşsəm, mən bütün xəritəni əzbərə bilirəm. Hardan hara girilir əzbərə bilirəm. Hadi az fırlandı. Driftə gedəndə bu qədər fırlanmır bu Boomer'in maşını. Ancaq bunun adı qaldı Boomer'in maşını. Boomer'in. Hə. Gəl bir dəqiqə. Niva, mən biləm burada olmalıdır. Niva. Aha, bir də burada. Niva buradadır. Burada ayrım prior zatda var. Nəysə, bunların başımda var. Çoxdan da belə kasıb yerlərə gəlmirəm. Kasıb, nəysə. Niva, neçə il Niva? 41 min. O mənə bir dəfəlik görəvim pul deyil, 41 min. Nəysə. Bir dənə maşına baxaq. Yox, zada ehtiyac yoxdur. Qəşəng düzəl də. İçinə baxmağa da ehtiyac yoxdur. Nə sürətli olacaq, düzə başla bu, nə sürək. Şöyle çok bağlı. Maşını ilə bir presdən keçirin. Maşını elə sıxıbdılar. Həyat sıxıb deyə maşını bir salobuna baxın. Elə bir arxadan qabaqdan maşını vurubdular. Nəysə. Yenə bir daha maşına baxın. Maşın əslində uzun olmalıdır. Hoppa. Qəşəng iki təkər zat. Yox, xoşuma gəldi. Biraz hündür edəcəyim Niva ilə qəşəng iki təkər zat. Öyle gedək bir dənə ustamızın yanına. Ustamızın yanına gəldik bir dənə mən bu maşını tez bazar bir dəqiqə. Oy, 3 kenə də, manevra, oy da, maşın yoxdur da, yəni yaşamır da bu maşın. Tez bazar bunu elədik, aha, tez, bunu da elədik, aha, tez, branda, tez, pişom. T5 motor, hamısını T5 eləyirik. Əlim dəyib şey eləməyək bir dənə.
Görürsüz dedim də maşının motoru o qədər nədir? Nədir? Çox pul xərcləməyəcək də maşın motoruna görə. Bunlar Svetsadır da 100%. Deyəsən. Məsələn bunlar Svetsadır. Nədir? İşığa oxşayan var ya. Çox da bahalı deyil bunlar. Bu karbürator sistemində, korobka sistemində bura. Bu şeylə tormozla. Belə də 200 min pulumuz çıxdı. Maşının özünə falan 300 min pulumuz çıxdı. 56 min də qaldı bunun yığılmasına falan. Qəşəng bir dənə diski qoymaq istəyirəm. Allah yo. Bir dəqiqə. Qəşəng bir dənə diski seçək. Məncə oturdu. Yox bir dəqiqə. Biraz da baxaq. Qəşəng disklər çıxar qabağımıza bilmirik. Yox. Şeydi amma yox bir dəqiqə. Bir dənə diski var idi. Tam belə nivalıq da. Yox bu deyil bir dəqiqə. Buralarda olmalı tam nivalıq bir diski var idi. Onu bir dənə baxmaq istəyirəm. Nə tər olar? Yox da pis surdu. Aha. Bir dəqiqə bu. Bu nə tərdir? Məncə yaxşı olar yenə 15%. Mənim zaritkam ömrü boyu olmayıb da mənim zaritkam. Oy, belə lap qəşəngdir. Amma bunu klass maşın sürmək üçün, yəni mən bunun təkərini falan qaldırsam maşın şit görünəcək. Yəni onu klass sürsəydik, qəşəng sürsəydik, bax onda olardı. Mən bunu təkərini zadı qaldıracam, eləyəcəm. Qəşəng bir maşın ortaya çıxardacam. Bir dəqiqə, yox. Burada bir dənə diski var idi. Onu taxmaq istəyirəm. Bir dəqiqə. Bu deyil idi. Burada deyil idi. Aha. Bəlkə bunu qoyaq. Məncə qəşəng durdu. Şimdi bunu qoydum. İndi peridokunu şey eləyək. Peridokunu bir dəqiqə. Tam yuxarı eləyək, 2 təkərli. Belə biraz da yuxarı eləyək. Maşın qarası deyil, peridok verməyək də. 2 təkər ayarlı, belə bir şey. 2 təkər eləyək. Bir dənə düşələr, polisin tutmaması üçün qabağı miqalka. Yəni qabağı miqalka yaraşar. Nətərdir bu? Dur şey, bəs bir dəqiqə. Şimdi bu. Bundan vuraq nəsə. Ya lazım deyil, shit görünür. Arxaya da ihtiyac yoxdur. Qabaqda bir dənə miqalka oldusa, bəs olur məncə. Sonra ayrı bir şey üstünə falan nə qoya bilərik? Bundan falan Allah nə gündə də bu. Yəni bunlardan bir şey qoya bilərik görəsən. Taksi qoya bilərik. Belə taksi. Bir dənə taksi qoyaq. Rəngini falan dəyişəcəyim maşın qəşəng olacaq. Narahat olmayın nəsə. Gəl mən rəngini dəyişim, ondan sonra gəlim. Uşaqlar, maşınımız hazırdır. Maşını düzəltdim. Belə şöyle qara rəng elədim. Biraz burasına ağ rəng qoydum. Maşın bu haldadır. Məncə çox qəşəng oldu. Və 2 təkər ayarını da elədim. Qara formada məncə yaxşı oldu. Niyə yaxşı oldu? Çünki həm mat eləmişəm rəngi, həm də diskisi biraz yaraşmadı. Bəlkə bir dənə disk alaq. Bir dənə diskisini mən düzəldim. Diskisi məncə yaraşmadı. Xoşuma gəlmədi diskisi. Bir dənə diski düzəldək. Bir dənə də qəşəng diski seçdim, qutardı. İndi bunun 2 təkərini yoxlayacağıq və sürətini yoxlayacağıq. Biraz hündürləmişəm maşını. Diskisinə bir dənə baxın. Yəni maşını bu formada çəkək. Görək necədir, nə formadadır. Məncə olar. Çox qəşəng durdu. Bilmirəm, bəyənməz, qara mat eləmişəm. Bəlkə ona görə bəyənməyə bilərsiniz. Amma belə məncə bu formada mənim çox xoşuma gəlir. Məncə yaxşıdır. İndi mən bunun 2 təkərini yoxlamaq istəyirəm. Həm miqalkamız da var. Polis zad ilişə bilmir də bizə. Mən bir də gedəcəm şeyə nədir? Aeroporta. Aeroportda bunun həm sürətini yoxlayarıq, həm də ki 2 təkər ayarını yoxlayarıq. Görək necə eləmişik. Və aparaq yeni evimizdə park eləyək, qoyaq orada. Və canlılarda 5 milyon eləməyə hazırlaşıram. Biraz da pul yığım oyunda. Desəniz ki pul necə yığırsan? Şunları mafiya görevlərinin hamısını eləyin. Hamısını eləyin, ən sonda adlarını deyim, el koyma, bir də ki mücəffər hırsızlığı. Deyək adına baxım mən onun. Adına baxım. Kuyumcu soygunu. Kuyumcu soygun görevlərini eləyin. İkisini eləsəz 100 min pulunuz olur. İkisini eləsəz. Bütün mafiya görevlərini eləyin və bir də elə mafiya görevlərini eləyin, bəs olacaq. Allah hər yerdən bidon çıxır, belə deyək. Benzin bidonlarından sonra yaxşı. Özümə gəl, əsəbləşmə yaxşı. Gələk bəlkə burada bir 80 minlik bir şey də olar. Polis maşınına çıxır. Hoppa, qəşəng. Axırda körladıq amma qəşəng idi. Bir dəqiqə burada hamısını yoxlayaq. Məncə şöyle ən qəşəng yer bir sıradadır. Bu çox yanına ağ qoymuşam. Və həmin o ağ maşının vidini yəni qəşəng eləyir. Bir dəqiqə burada polis maşını varmı bilir. Ona baxaq ona. Oo, super. Vallahi bilə polis maşını var. Nəysə mən videonu bağlayıb bunu götürərəm, aparıram mafiya təslim eləyər aha. Gəldik bunun driftinə. Drift deyirəm, nədir? 2 təkər ayarını. Bir dəqiqə. Sürək. Aha, tormuz. Rutsnoy alınmır. Nəsə alınmır bir dəqiqə.
Sürətli. Aha. Aha. Qaldırdık. Ay daşdı. Boş başına 100 metr. Aha. Ay qəşəng. Birini də qaldıraram. Vallahi billahi qaldıraram. Baba. Aha, qalxdı, qalxdı. Sürət yığmalıyıq, sürət yığmalıyıq. 80 ilə olacaq iş deyil bu. Məsələn, bax, indi eləsəm qalxacaq. Hoppa, qəşəng. Bir tərəf qalır ki, o birisində yerə düşür. Onu da ayarlayarıq. Təzə eləyirəm deyə bu driftini, ona görə alınmır. Düzəl də qayır. Nəysə, biz bunun bir dənə də sürətinə baxaq. T5 motorda da əlbəttə, məncə qəşəng olmalıdır. Görək. Aha, sürəti. Çatmadı ki. Ya 200 ilə gedir ha, 200 ilə gedir, qəşəng. Bir dənə də sürək. Görək. Aha, 100, 160, 170, 180, 190, 7-ci skor olur. Ha, Niva'da 7-ci skor olur. 240 aşdıq yenə. Allah itət ol. 240 deyən aşdıq, neysə. Bir dənə də bunu 2 təkər eləyək. Şum. Mən çox qəşəngdir. Qabağımdakı Migolka da qəşəng durur. Çox qəşəng oldu ya maşın. Aha. Opa, ay. Çox sürətli dolandı oldu. Neysə, mən bunu öyrənəcəm uşaqlar. Bir dənə addelli video çəkəcəyik. İməyində bax bunun 2 təkərinə görə. Sağ olun uşaqlar. Bugünlük bu qədər olsun. Hələlik, görüşərik.